Salam aleykum. Ağır tətil iş günüdür. İş gününün sonudur. Gəldik Qurtuluş Rehabilitasiya Mərkəzinin idarə heyəti ilə Pürrəngi restoranına Samir Əxinin o reklam elədiyi ləziz yeməklərdən yeməyə gəldik. İnşallah ki, hamımızın xoşuna gəlir. Düzdür, mən uzun müddətdir. Həm qardaşla bir yerdə işləmişəm bu işdən əlavə. Və biləm ki, işimdə gözəl, belə deyək də, gördüyü işləri gözəl görür, əlhamdülillah. Xoş gəlmişsiniz. İnşallah qardaşların da xoşuna gələr. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Burada olan qardaşların demək olar ki, hamısı dəfələrlə gəliblər bura, yəni birinci dəfə deyirlər. Yəni bilirlər hara gəliblər. Sizin də yolunuzu gözləyirik, salam aleykum. Buyurun, buyurun, xoş gəlmişsiniz. Dostlar, salam aleykum. Bugün mən kebabın reklamını eləməyəcəm. Bugün mənim xüsusi qonaqlarım var. Bir-iki kəlmə bu barədə, yəni qonaqlarım barədə və onların gördüyü işlər barəsində söz demək istəyirəm. Deməli, Qurtuluş Rehabilitasiya Mərkəzinin idarə heyətidir. Bugün iş günündən sonra gəliblər qonağım oldular. Ceyhun müəllim mən çoxdan tanıyıram. O işlər haqqında qardaşımız məlumat verər. Buyurun, Ceyhun müəllim. Allah razı olsun, minnətdar qardaşlar. Həqiqətən belə yeməklər də gözəldir. Həqiqətən də bu ağır iş günündən sonra sanki bir növ dincəldik. Allah malınıza bərəkət versin. Mən qısa məlumat verim hər mərkəzimizin haqqında. Demək, Qurtuluş Rehabilitasiya Mərkəzi sağalma faizinə görə dünyada birinci olan bir mərkəzdir. Ki, əlhəm də bu da bizim idarə heyətidir. Bu, belə deyək də, 30-a yaxın ümumi işçi heyəti var mərkəzdə. Amma bugünkü qardaşlar idarə heyətidir ki, əsas beyin mərkəzində belə deyək. Şükür olsun aləmlərə Rəbbinə, hal-hazırda məsələn 4 dənə korpusdur. Hətta ayırmış yeganə mərkəzdir ki, Samir müəllim, ayırmış korpusları iqramaniya üçün ayrı, qumar asılmaqlar üçün. Narkomaniyadır, alkoqalizmdir, sırrımlıqlar deyilir bu təşkil xətər üçün, onlar üçün ayrıca korpusumuz var. Əlhamdülillah, hələ ki, misal üçün, iqramaniyadan bir nəfər də olsun, sağlıq standartına hələ ki, geri qaydan olmuyor. Narkomaniyada 100% yaxın nəticə əldə eləmişik. Amma alkoqalizmdə biraz nəticəmiz zəifdir. O da ki, bugünkü gün məşhur, hamıya məlumdur ki, misal üçün, çıxır tükana, yəni qorumaq, çıxır qorumaq zəif olur da. Narkotik tapmaq, dözlə görmək biraz çətindir, amma içki hər tükanda satılır. Ona görə həm də bugünkü gün qeyd edirəm ki, bu qardaşlar, mən Məhsusa müəllim, 3 təhsilli qardaşımızdır. Qurtuluş Rehabilitasiya Mərkəzinin proqram rəhbərdir, özü köhnə istifadəçi olur. Bilirsiniz, mən istifadəçi olmamışam. Yeganə mərkəz rəhbərliyəm ki, istifadəçi olmamışam. Elnur müəllimdən birinci korpusun rəhbəridir. Dadaş müəllim, 4-cü korpusun rəhbəridir. Nizad müəllim, 2. Oşur, Röyşən müəllim, burada bütünlükdə bu idarə heyətidir. Əlhəmdülillah, rəhbər şəxslərdir ki, yəni hərəsində öz konsultant, işçi heyəti var ki, 30-a yaxın ümumi heyətdir, işləyirik qardaşlarla və nəticə də Allah həmdülə şükürlər olsun, yüksək səhidir. İşlərinizə sizə uğurlar arzu edirik, özüm adından və kollektivimizin adından. Və Ceyhun qardaşı, mən bəlkə çox 15 ilə qədər ki, tanıyıram. Əvvəldən, yəni bu fəaliyyətimiz yox idi, nə mənim, nə qardaşım bu fəaliyyəti yox idi, biz əvvəldən birbirimizi tanıyırıq. Və qardaşda mən həmişə nəyi görmüşəm, qardaş həmişə dinində, ibadətində, nəzirində, niyazında və dəvətində olub. Yəni insanları həmişə mən bunu necə tanımışam, bu qardaşı dəvət edən bir qardaş kimi tanımışam, Allahın yoluna. Bu məsələ də elə bir şeydir, bu rehabilitasiya elə bir şeydir ki, yəni birbaşa insanın yəni iradəsindən asılıdır. İradə də ki, insanın dini mənəviyyatı bu şeydə çox böyük rol oynayır. Mən sizə uğurlar arzu edirəm. Həmişə sizi burada görmək mənim üçün xoşdur. Təşəkkürlər. Allah razı olsun, minnətdar olsun. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Allah sizin malınızın üçünüzə də bərəkət versin. Yeməklər çox süper. Həqiqətən. Düz deyə, mən 10 ildir yiyirəm. Mən 10 ildir. Təzə olan qardaşlar, təhlükələr. Allah bərəkət versin. Minnətdarım, Allah sizi qorusun, qardaş. Təşəkkür.